Ermənistan tərəfindən Azərbaycana qarşı əsasən 3 iddia, 3 vəsatət qaldırılmışdı. 3 məsələyə baxılması məhkəmə tərəfindən xahiş edilmişdi. Birincisi, 2022-ci ilin 12 dekabr tarixindən Laçın yolunda məlum olduğu kimi Azərbaycan ictimaiyyət nümayəndələrinin, EK fəallarının, qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyəti nümayəndələrinin Qarabağ iqtisadi rayonda Rusiya sülh məramları müvəqqəti yerləşdiyi ərazidə Azərbaycana məxsus olan təbii sərvətlərin qanunsuz talanması mövzusundan bağlı haqlı etirazları mövzusu. Və Ermənistanın iddiası ondan ibarət idi ki, bu aksiyalar saxta aksiyalardır, bunlar ekofəallar deyirlər, bunlar Azərbaycan hökuməti tərəfindən öyrədilmiş və həmin əraziyə göndərilmiş xüsusi şəxslərdir ki, onların nə belə etiraz etmə hüququ var, eyni zamanda onlar qeyd olunan kimi vətəndaş cəmiyyəti nümayəndələri deyirlər, QHT nümayəndələri deyirlər, ekofəallar deyirlər. Və bununla bağlı Ermənistan məhkəməyə müraciət edərək bu hərəkətlərin Azərbaycan hökuməti tərəfindən süni şəkildə təşkil edilməsinin təsdiqini almaq istəyirdi. Eyni zamanda Azərbaycan tərəfi 30 yanvar tarixində dinləmələr zamanı həmin fəaliyyətin, həmin etiraz aksiyalarının həqiqətən də ekofəallar tərəfindən təşkil edildiyini, qeyri-hökumət təşkilatlarının, həmin etirazlarda iştirak edən qeyri-hökumət təşkilatlarının siyahıları, müvafiq ekofəalların adları, ümumilikdə nə ilə bağlı həmin etiraz aksiyaları həyata keçirilir, bununla bağlı təfsilatı, məlumatı məhkəməyə təqdim etmiş, bununla bağlı bütün foto və video sübutlar məhkəməyə təqdim edilmişdir və bilirsiniz ki, həmin dinləmələr də açıq şəraitdə keçirilirdi, açıq dinləmələr də canlı yayımda göstərilirdi, yayımlanırdı canlı formatda və 30 yanvar tarixində Azərbaycan tərəfi və Azərbaycan tərəfinin vəkilləri məsələ ilə bağlı bütün Ermənistan tərəfinin mövqeyini təqzib edən sübutları ortaya qoymuş və məhkəməyə təqdim etmişdi. Dünən məhkəmə tərəfindən açıqlanan qərarda məhkəmə Ermənistanın həmin vəsatətini rədd etmişdi və həmin etirazların, hazırda Laçın yolunda davam edən etirazların Azərbaycan hökuməti tərəfindən təşkil olunduğunu qəbul etməmişdi, bu fərziyyəni rədd etmişdi və bununla bağlı Ermənistanın birinci vəsatəti rədd edilmişdi və təmin edilməmişdi məhkəmə tərəfindən.